Salam dəyərli izləyicilər, əziz kanalımızın abunəçiləri, növbəti bir möhtəşəm təmirli mənzildən hamınızı salamlayırıq. Bu gün İnşaatçılar metrosunun yaxınlığında Dövlət Sosial Müdafiə Fondunun yanında yeni tikili 19 mərtəbəli binanın 14-cu mərtəbəsindəyik. Burada 125 kvadrat ümumi sahəyə malik, qalanı 3 otaqlı yeni təmir olunmuş və təmirdən sonra yaşayış olmayan bir mənzildəyik. Mənzilin qiymətini videonun sonunda qeyd edəcəm. Videonun sonuna qədər baxmağınızı xahiş olunur. Videonu bəyənin və mənzil haqqında fikirlərinizi bildirməyi unutmayın. Qaydaq mənzili Yaşıl rayonu, Həsən bəzərdəbə prospektində, inşaatçılar metrosuna 3-4 dəqiqəlik məsafədə yerləşir, həmçinin 20 Yanvar metrosuna da yaxındır, 6-7 dəqiqəlik məsafəsi var. 125 kvadrat ümumi sahədən ibarətdir. 19 mərtəbəli binanın 14-cu mərtəbəsində yerləşir və tam qanuni 3 otaqdan ibarətdir. Dəhliz, mətbəx, mətbəx hissə və sanitar qovuşaqları granit mərmər və isti poldan yığılmışdır. Məzinin təmirində bahalı və keyfiyyətli materiallardan istifadə olunub. Dəhlizdə sağ hissədə evin dizaynına uyğun olaraq dəhliz mebeli yığılmışdır, tam boy axıra qədər yığılıb Gördüyünüz kimi, cizgili işıqlardan, led spot işıqlardan, alçıpan fiqurlardan istifadə olunub. Sol tərəfdə mənzilin birinci sanitar qovşaqlarından, tualet otağı yerləşir. Bütün aksesuallar burada yığılmış vəziyyətdədir. Moydadır, unitaz və digər lazımlı e, aksesuarlar hamısı yığılmış vəziyyətdədir. Burada mənzilin qonaq otağı yerləşir. Qonaq otağına keçməzdən əvvəl E, bu hissəni sizlərə göstərim. Gözəl qızılı lepkə işləmələrdən istifadə olunmuşdur. Məzənin divarları xüsusi məxməri boya, qumlu boyalardan rəhlənib. Ən əzə də ümumiyyətlə aboydan istifadə olunmayıb. Burada mənzilin qonaqtax yerləşir, içəridə qapı sistemi ilə. Qonaq otağının böyüklüyünə baxın, çox gözəl, geniş kvadrat ölçüyə malikdir. Pəncərlər tam vitraj pəncərlərlə təchiz olunub. Mənzilin qarşısı açıqdır, üzü 20 Yanvar küçəsinin istiqamətində baxır. Binada qaz, su, işıq təminatı daimidir, qanuni 3 otaqlı bir mənzildir. 19 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. Binanın e, mənzərəsini sizə göstərim. Gördüyünüz kimi mənzilin qarşısı açıqdır, üzü 20 Yanvar metrosu istiqamətində baxır. Mənzilin istilik sistemi kombidir, otaqlarda radiatorlar tam olaraq yerləşdirilib. Qonaq otağı böyük olduğu üçün 2 kombi batareyasından istifadə edilib. Çox gözəl dizayn əsasında təmir olunmuş bir mənzildir. Burada da divarlarda qızılı lepkə işləmələrdən istifadə olunub, məxməri boyadan istifadə olunub və gördüyünüz bu hissədə 3D dizayndı divar kağızından istifadə olunub. Bir daha qeyd edim, mənzilin təmirində çox bahalı və təyyarətli materiallardan istifadə olunub, 125 kvadrat metr sahədən ibarətdir. Qalınıc 3 otağlı, tam təmirli, yaşanmamış bir mənzildir. Mənzilin açarları bizdədir. Mənzilə istədiyiniz vaxt baxış keçirdə bilərsiniz. Divarlarda gözəl buralarda xüsusi dizayn əsərində süni mərmərdən istifadə olunub. Gördüyünüz kimi Mənzilin əsas e, hamam otağı burada yerləşir. Qeyd etdiyim kimi, mənzildə hamam toilet otaqları ayrılıdır. Burada duş kabinin hissəsi yığılıb, döşəmə buradadır, qralit mömlər və istipoldan yığılıb və hamam otağına aid bütün digər aksessuarlar hamısı quraşdırılıb. E, mənzil ikili dəhliz hissədən ibarətdir. Burada Burada da gördüyünüz kimi bralardan, devqa işləmələrdən, spot işıqlardan istifadə olunub. Burada mənzilin mətbəxi yerləşir. Çox geniş ölçüyə malik mətbəx hissəniz var. Gözəl mətbəx mebeli də quraşdırılmışdır. Buranın da döşəməsi qrayit mərmərdən və istipoldan yığılmışdır. Mətbəx mebelini görürsünüz. Bahalı, keyfiyyətli materiallardan yığılmışdır. Mətbəxdən e, balkona çıxışımız vardır. Kombi kolektiv sistemi də burada quraşdırılmışdır. E, Mətbəxdə də divarlarda gözəlləbkalardan e, istifadə olunmuşdur. Divar bir daha qeyd edim, divarlar məxməri boya ilə boyanmışdır. Məzilin mətbəxi ilə tanış olduq, indi isə yataq otaqlarına keçək. Burada məzilin uşaq yataq otağı yerləşir. Burada tam təmirlidir. Pərdə lüstr və spot işıqlar quraşdırılmış şəkildədir. Otaqların döşəməsi keyfiyyətli laminatdan yığılıb. Sonraq mənzilin böyük yataq otağını da göstərim, ondan sonra mənzil haqqında ümumi məlumatə keçək. Gördüyünüz kimi burada mənzilin böyük yataq otağı yerləşir, kifayət qədər genişdir, rahatlıqla öz yataq mebellərinizi bura yerləşdirə bilərsiniz. Cəhazayətdə istəsəz burada eyvana, burdan eyvana çıxış əldə edə bilərsiniz. Ev sahibi proyekt necədirsə elə də təmir edib, heç bir dəyişiklik etməmişdir. Mənzil haqqında ümumi məlumatı keçək. Mənzilimiz Yasamal rayonu Həsən bəzərdəbə prospektində İnşaçılar və 20 Yanvar metrolarının yaxınlığında Dövlət Sosial Müdafiə Fondunun düz yanında 19 mərtəbəli yeni tikili binanın 14-cü mərtəbəsində yerləşir. 125 kvadrat ümumi sahədən ibarətdir. Sənədləri müqavilə sənədidir. Qanuni 3 otaq, yeni təmir olunub və təmirdən sonra yaşayış olmayıb. Qaz, su, işıq təminatı fasiləsizdir. Tam təmirli, hazır bir mənzildir. Mənzilin qiyməti başlanğıc zolaraq 165.000 manatdır. Real alıcı endirim nəzərdə tutulur. Mənzilə baxış keçitmək üçün göstərilən nömrə ilə əlaqə saxlayın. Mənzilin açarları məndədir. İstənilən vaxt mənzilə baxmaq mümkündür. Mənzil haqqında bu qədər. Bizi izlədiyiniz üçün təşəkkürlər.